azizim ulu dağlar, çeşmeli sulu dağlar. Bu dayanan ürəyə gök işnər ulu dağlar. Bəla həsrətin ürəyində saxlayaraq, Vüsalın qadir əlləri ilə indi özü üçün səfalı bir dünya düzətməkdədir. Qovhəri budəm ki, sədd Yusuf bə mən mişud xərid, Çunz gəncə bu turabəm bər turab oftadəm. مسلمانی ز دست شمر برهاند مرا ای مسلمانان خدا را در عذاب افتادم ای سبا از من بگو آن اکبر شهزاده را که از تب عشقت دیگر در پیچ و تاب افتادم با سر زلف تو نرد عشق اگر می باختم بی تو من بی پرده در بزم شراب افتادم منزوی بودم به دریای تنعم قوته‌ور حالی از رشک حسودان در سراب افتادم Hüseyn zikriyle gecelerin gündüze çattırıp, gündüzün razı niyaz gazelleriyle hemdem eden şairin dünyadan köçmesi, güllerin məsumiyetinden bağrı qan lalelere peygam aparmaqdır. Yaranın bir dəvacı var Sahraya qızların nə desin qaçmasın Hüseyin Bir quş ki aşiyanəsi yandı haradan Vay o Fikr eylədim ki, tək bu gecə qaldı qardaşım Qəlbim dedi, qəm etmə, yanında anası var